Çok uzak değil. Yok. Salam. Bugün sevincliyim. Niye? Çünkü bu dəfə Fatimədən çox mənim kargolarım gəlib. Təşəkkür edirəm. VIP Exas. Yoxsa birin sən açanda bizim mən açmalıyım da, bəlkə mənimkilərdə. Sən verirəm da, sənin paltararını geyinib geyinməyəcəyin şey sual altındadır. Ya Allah. Bu baxım da, bala nədir da? Bunu sabah sevə-sevə. Nədir, sunkadır? Sunkadır. İdman çaldır. Bu sabah sevə-sevə idmanı aparacaq. Ay da, deyirəm nə yadımdaydı, mən niyə sipariş vermədim lazım kız? Çox qəşəngdir. Plus bunun burada ayaqqabı qoymağa yeri də var. Baxın. Bura qoyursa, krasovkalar var. Burada içi də dərin də. Haa, dostum. Sənindir bu da. Bəli. Ben geyin də, bu nədir ki geyin, heç nə, xoş geyin. Bu qəşəngdir, lasindir. Həm dar əynə yapışan lasin, məndə krem rəngi var idi, hər rəngindən sipariş vermişim. Bunu bilirsiniz də, Zadəgan ailəsi olduğu üçün bu eyni paltarın hər rəngindən geyinməlidir. Bu corablardır, sən almışam. Təşəkkür edirəm həyatım. Sonra vitre gelir. Bəli. Ama ütrazım elimde almışım. 36-40'dır. Sen, sizce Ülvi ne çoraz mı geyinir? Səhvdir. O da səhvdir. 42 de değil. 43 de değil. Tam 44 razmır nədir? Ayakkabı geyinir. Ha, bu nedir? Ben sana belə girmişim. Sən mən nə bilim, sən mənim ayağımı indi qaldırasan. Elə onu da paylaşacağım, utanarsan, yaxşı, pinti. Yox, pinti de ölümü, pinti niyə oluram ki? Nəyid olmadı, balina kimi gündə 3 dəfə zimirəm. Bilə, bağışda, baxım sonra. Lasindir. Deməli dostlar, belə bir şey deyim ki, bilirsiniz ki, faiz gəlir artıq 10 günə. Yay hardan gəldi, hardan bitti, xəbərim yoxdur. Ona görə özümə faizli lasin sifariş vermişəm. Bir dəqiqə, sən bir ayağın üstündür, bunun obrisanı nə? Başa düşmədim, mən sənin üçün neçə raz mı geyinirəm ki? Sən balaca geyinirsən, o laf balacadır. O da öl. 45, o da öl. 43, o da öl. Tamı tamına 46 kilo. Səhv tapdım. 52 kilo. Sevgilim, mənim sənə sevgim o qədərdir ki, mən səni 46 görürəm, balım. Məncə uzatmayaq bu mövzunu. Sənindir bu. Qəşəy. Mənim də axı deyəsən. Ay, Gülüş. Mənim ölçüm oxşuyur. Çox qəşəngdir, gil midir? Hanı mənim paltarlarım, ancaq sənin paltarın üstü. Çakmaq pula. Paramın yetdiyi qədər. Mənim paltarlarım hanı, bu mənimdir. Sənindir? Vay. O nədir? XS vəzmə şey sifarişim yəndə. Məşqə gedəndən bir aydı, iki aydı gedirsən, nə oldu? Nə tez XS-ə düşdün? Dostlar. Zibləri yerə atın. Bu nədir? Bu, mən ayağı ölçümdür. Dostlar. Sən 1.90 boyun olduğuna harama giyinəsən? Sabah giyinədə görərsiniz Fatımə. Allah qələbə mənə olacaq. O neçə sifariş verirsən? Bu nə da ayarlı? Ay da deyirəm də, bu mənim koftamdır. Ay, bunu sən harana geyinəsən belə? Bu nə uzunluğu? Bundan əslində məndə var idi, bir qolludur. Sonra mən bunu itirdim İzrailə gedəndə, daha doğrusu qaydanda. Üf, bıraxdım. Ay, onu eləmirəm. Bu, harada bunun yarısı hanı, burada bir əyrilik var. Bunu da qeyd edeyim ki, dostlar, bütün Trendyol siparişlərimi artıq bilirsiniz, 2 ildən yuxarıdakı bir peksazla gətirirəm. Niyə? Çünki həm sürətli çatdırmadır. Burada yenə mesaj qoyacağım, görün nə vaxt sipariş vermişəm və nə vaxt çatdırıblar. Yəni, 56 bağlamadır. 56 bağlamanı və fərqli-fərqli yerlərdəndir. Tam bir həftə ərzində çatdırma elədilər. Normalda 3 günə çatdırırlar. Və mənim bağlamalarım fərqli-fərqli yerlərdən idi. Təsəvvür edin mi, 20 gün gözləyəcəkdim də ən azı. Tam bir həftəyə çatdırdılar. Hiss edirəm ki, iyi mənim iyi niyə bu? Yox, bu da mənim şalvarım. Mənimdir. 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 Mərcə girək. Girək. 2 dənə zoraqdan. Niyə ruh? Niyə 2 dənə zoraq? 2 dənə zoraqdan. Allah, çox qəşəngdir, xoşuma gəldi. Şalvarım, həddindən alın. Sabah bəlkə bunu deyilmişsiniz. Əslində, bunu mən böyük gözləyirdim. Trendyola bu böyük ölçü kimi gəldi gözümə. Amma çox balacaymış. Amma çox şirindir. Kəşkə bir razmer böyük olaydı. Razmerə bax. Bu nədir ayaqqabı? Kimindir, sənindir, mənimdir.
Baba, tabak görək kimindir, baba, baba. 38 oxşuracaq, 44 olası deyil ki. Hə, nə deyil, elə də deyirsən ki, 6 razmir cəmi fərqimiz var da, yaxındır da bir-birinə. Ayda, nə gözəl. Məşq krasovkaları. Çox gözəldir. Bir şəkili gördüm, dostlar, və bunu biz avtomatik olaraq atdıq. Ay, aşkım, lasindir. Hə, bilmirəm, nəsindir, amma... Lasindir. Bəs sənin sifariş verdiyin aksesuarlarındır. İnşallah. Siz bir feksaz vasitəsilə nəinki paltar, həm də dərmanlardan tutmuş hər bir şey gətizdirə bilərsiniz. Maye falan, hər bir şey. Mən ki, balıq omega 3 sifariş vermişdim. Onu belə gətirə bilərsiniz. Mən paltarlarım yox deyəsin. Bu sənkidir. Eyni koftadan sifariş vermişsən, şokdayam. İşte bu ipa gösterimiz yok. Allah rəyin cəzasını verdi. Mən xaş edirəm. Həqiqətən maraqlıdır. Niyə eyni kofta? Balım, eyni deyil. Eynidir. Sən Allah bu rəngdə sənin bu baxırsız, şeylərdə səs tonlarında... Bir səs tonu, bir deyək. Baxırsınız videoya. Fatıma, bu dəqiqə dur get bu koftadan, gətir evdən, gətir. Nə istəsən eləyəcəm, nə ürəyin istəsə eləyəcəm. Dur. Yaxşı, indi mən o bağınıqlığa gelib kofta axtarmıram. Niyə? Çünki sən Allah, bak bu renk tonu, bu bənövşəyi, qaranın üstünə bənövşəyi yazılı falan. Evim eşim, yox, yoxdur. Yoxdur, var ya bir dənə. Arxasından Mickey Mouse şəkili var, bənövşəyi tonlandı. Şu, qutardı. Bu ama. Oversize, boş və çox qəşəkdir. Geçdik mənim mallarıma. Bax da, həvəslə aç da. Aç da həvəslə. Yox. Bu sənin koftandır. Hə, eyni yerdən almışıq, hə? Bu da mənimdir, onda. O mənimdir. Bu da mənimdir. Bu koftan mənimdirsə, bu da mənimdir də. Aa, özüm almışam bunu. Ay, Fatma, o mənimdirsə, bu da bu mənimdirsə, o da mənimdir də. Anacan, oğlum, eyni yerdən sifariş vermişik də. Aa. Bak, bir koftanın dalına belə keçdi. Qoyma mən paltar aldım üstünə. Ondan sifariş vermişdin. Hə. Ondan sifariş vermişdin. Vermişdir. Bəlkə də yadımda deyil mənim. O da mənimdir. Mənimdir. Sənindir. Mənimdir. Geyinməyəsən. Bütün belə şeylərim hamısını geyinirsən. Bunu geyinməyəsən. Nə gözəldir. Adam qışda donmaz. Bəli, bunu özümə... Nə gözəl, geyinərəm. Bıraq. Geyinərəm. Onu çox keçəl, ver bir dənə onu... Gəl dəyişək, bunu verirəm sənə, bunu verirəm. Sən bir mənə kimi şansın yoxdur, sənə danışan kimi geyinəcəm, materialına baxın, yumdur. Mən bunu qışda, akotum olmayanda geyinib depresyon hırkam kimi çıxacam evdən. Sağ ol, çıçayın. Aç. Ya açmıram, gəl özüm açmıram. Yaxşı. Dostlar, mənə burada bir şey çıxmasa belə, yəni mən zövq qaldığım şey bu hədiyələri açmam. Çoraplarım gəldi. Güldü bir sifariş, mənə heç biri qırdı. Dəstanda uzun tenis çoraplar deyilir bunlara. Bunları qışda qəşəyin krasovka, giyinirsiniz şalvarı, giyinirsiniz şalvarının üstündən çəkirsiniz çorapları, giyinirsiniz qəşəyin. Və çox da ucuzdur. Allah'ım, tanrım, nə gözəl. Vay, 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 vay. Ya bu koftanı giymək üçün sən hələ bir il məşq eləməlisin. O sənə elə gəlir. O sənə elə gəlir. İndi sən bunları kargonu bugün açdırdın ki, sabah sən bunları məşq edilməsən, muskullardı göstərir. Nə muskulu, ayıb olur. Bizim aramızda muskul söhbəti. Sən onu ancaq evdə giyinərsin. Hə, da nəyə almışam bunu mən? Biraz xarş eləsən, bəlkə qoydum. Yalvar, Mən sənəm, yaxşı giyin. Sən niyə öz şalvalları balaca alırsan? Uff! İndi bana size söz verirəm. Kargo videosu kurtaran kimi ben keseceğim videonu izleyeceğim. Bu da keseceğim tüm pantalon bir giyiniz oynayacak. Allah hakkı ne bildin be yaktan onu sıkıram? 5 yaşında uşaqlar olur al bak elədi be. Ne bildin be yaktan onu sıkıram ki bu kurtarsın. Ben giydim pantalonu giyinim test edim. Ne de kireçliyim o. Bu da sende. Yo mende. Kireçliyim. Ay hayatım. Ne kaşıydı o. Çok cool. Mene olar. O mənimdir, heç açmağına dəyilməz. Gəl, aç baxaq, hə. Sən ola bilər. Mənimdir, dedim sən mənimdir. Mən paketin görünürlüm bilirəm ki, bu mənimdir. Nədir o?
Ayda, mən nə alırsam, esrazımız vardı. Hey, bu canı nə gözəldi, tanrım. Aa, esim esim, bir dənə ver. Esdi, aşkım, elə ömrüm, ver, verirəm. Ömrüm. Bırak. Elə məndə bu iki satım. Yox, bir şey edirəm. Elə məndə nə olacaq? Uyda, birbaşa əlinə paltar gör. Beləmə otura, beləmə otura. Tanış olduk. Ben de 2XL. Buna bak hele. Buna bak, buna bak, buna bak. Seni bak. Şey seninle. Şoktayım. Yine beraber. Bayakçı kof... Bu bayakçı koftanın. Yok yok yok. Allah hakkı. Bu bayakçı koftanın başka rengi. Sen bana dedin ki. Bunu ben gerçekten sipariş. Sen bana dedin ki. Deməli bu koftadan eynisini tapdın, eynisini tapdın. Nə ürəyim istəyir eləyirsən. Həyatım, mən sipariş. Yox, söz deyirəm. Dedin demədi, o söz dedi. Bacamatda baxır. O da o söz dedi. Bacamat baxır. Komentdə nə desələr odur. Komentdə nə desələr odur. Yox, komentdə nə desələr odur. Bilsən niyə, deyim niyə, deyim niyə. Yaxşı, sən çıxı alışsın. Nə gözəldi o pakovka gidiblər. Dostlar. Ağzını mən də giyinərəm. Aaa, açmayayım da, dayım mənə espirin. Hayatsız arvatlar ki. Ha, açmayayım da ben hiç. Neyi açıram? Dirmence inerim. 50 defa burada kargonu ancak sana açınca. Kıyma bak nerede? Zarafat edin. Kurban da sen ki oyna baltarlarım. Ben yeniler. Ha, yeniler özüm karışık. Kurban da sana. Ben başka ayakkabı sipariş vermem sana. Sen zaten bu boyda ayağın olabilmez. Sen sipariş vermişsin. Və növbəti ayaqqabılarım. Bunlarında. Baxın dostlar. Sənin ondan neçədən ayaqqabı? Mənim yoxdur ondan. McQueen'in yoxdur. Yoxdur. Mərcə gidək. Hə. Gedib gətirsən nə olacaq? Mən sol əlinə məcbur edirəm. O palalar olur, ey zəng vururlar, bütün gün pulları ola ola ağlayır. Bunu bütün gün paltalları ola ola ağlayır. Paltalları ola ağlayır. Hələ bunun sən... Hələ sən bunun burada razbezinə var. İnan sən mən bunu, Ayda yenə məni kövrətdilər valla. Mən bunu sənə var sipariş vermişdim. Stokda bitmişdi. Yadva gəlir, hələ biz Dubaya gedənə. O vaxt sipariş stokda bitmişdi. Bunlar dəst şəkildədirlər. Ayda. Bir dənə sual vermək istəyirəm. Mən sən bunları tamaşaçılarımız da baxır. Tamaşaçılara baxır. Hə. Sən bunu harda geyinməyi düşünürsən? Aşkım, kimi də bilir ki, biz həmişə kargo videoları çəkəndə sən axırıncıda qoymadığımı qoymadım geyinəsən. Ay, qoymadığımı ən sonda mən onları giyinirəm, sonra onları editləyib edition səhifəsi paylaşır. Görün nə var burada. Sizin ən çox bəyəndiyiniz videodur. Bursa mən üzülmüşdüm. 3 dənə aldım bundan. Bu mən daimi şəkildə əlimə taxırdım. Bildiyiz hansıdır. Çox şirin deyil.